Deməli belə. Bir dənə bir şey diqqətinizə çatdıracağam. Mən ilk olaraq boksdan başqa bir dənə də kart profil yaradım. Komponent olduğu üçün böyük hərflə yaradıram. Və bunu çölə yerləşdirirəm. Box qalır yerində profilin içərisinə. İndeks nokta .cs yazıram içeriye. Ben ne yazıram? Style. Nokta .css yazıram. Ve otomatik olarak profilin içerisine de import ne yazıram? Nokta slash style nokta .css yazıram. Hadi lan. Function koyuram. Function içerisine profil adlı bir tane komponent yaradıram. Ve profil komponentimiz de çok sade olacak. Necə olacak? Gəlirəm bu hissiyaya. Bakın burada çekip göstereyim. Bir tane şekil olacak. Burada ad. Burada da tutaq ki şehir olacak. Aydın mı? Bunun için neyini gəlirik ilk olarak bir tane ne yazırıq? Return yazırıq. Return yazdıqdan sonra bir tane class yaradırıq. Nöqtə, daha doğrusu ilk olarak div yaradırıq. Və divin içərisinə class name veririk. Adına profil deyirik. Keçirik aşağı hissiyə. Və buradan bir tane image, ilk olarak bir tane image qoyuruq. Şəkil tipi. İmecin demişdik nə olmalıdır? SRCS olmalıdır. Olmazsa olmazlardan biridir. Ve bir daha alt tag olmalıdır. Alt. Peki. İmeci bağladık. Aydın da. Sonra imecden sonra bir tane bu hissiyaya, bunun sağ tarafına article açırıq. Aslında article da aça bilərik. Div da aça bilərik. Div açaq. En yaxşısı. Ve divin içerisinde bir tane h1 koyruq. Orada adı. Aslında h H2 koyaq. Orada yazaq. Əliyev, Əli. Aşağıya bir tane P koyruq. Burada yazırıq Bakı. Aydın. Bu da bizim profilimiz olur. CSS'in içerisine keçirik. Profil adlı klası tapacağıq indi. Ekran böyle iki yerə. Ekran böyle iki yerə. Və yazırıq. Nöqtə. Profil. Sonra nə yazırıq? Profilin içerisindeki image. Sonra ne yazalım? Profilin içerisindeki div. Divin içindeki H2 Divin ve içerisindeki P. h2 ve p. Ve p. Okey. Bunu yerleştirdik. Hala ki bir şey eləmiyəcək. Profili bir de sondan eləməyimiz lazımdır. Export eləməyimiz lazımdır. Hara? Çölə. Ki çöldə onu işlədə bilək. Default nə? Profil. Okey. Deməli, funksionallığımızı yaratdıq, profili yaratdıq. Profili yaratdıqdan sonra return elədik və şablonumuzu burada yığdıq. CSS-dəni CSS style faylında verdik və gəlir indi onun içində. Onun içində istifadə etmək üçün ilk olaraq yazırıq nə? Import. Profil from şurada. Import. Profil. Baxın. Yox. Pro. Sonra from. From'dan sonra nokta nokta slash nokta nokta slash komponentin içerisindeki profil. Fikir verin. Yukarıda demek olar ki her şey eyni kaldı. Görürsünüz. İndi burada sabahlar 5 tane 10 tane komponent gelende karışacak alem birbirine. Daha doğrusu bu importların sayı artacak. Düzdü mü? İndi gelin belirleyelim. Aside yazılı bara. Reklam olan hissiye profili koyaq. Bu da hamısı birinin içinde mesela öyle olmuyor bir dene. From mesela Birinin sadece içinde. bir Hamısı burada. Onda da bunu. onu demirəm. Aha. Mesela import profil from nokta Onu nokta. göstereceğim indi birazdan. Birazdan göstereceğim. Onun için bir konfigürasyon yapmamız lazımdı. Hadi mi? Profil geldi düştü bura. Görürsünüz. İndi ben buraya bir tane de şekil koyayım. En yakışısı. Bu profilin karşısında bir tane de şekil koyayım. Bir dakika. Profil burada. Şekil ünvanı. Buradan bir tane random bir şekil seçeyim.
Yerleştirin bura. Hele ki bu şekil bir müddet sonra özü belə, o şekil özü belə şey gelicek. Avtomatik olarak gelicek. Bu arada bunu 40-40 verin. 40-40 verin. Sonra dəyişərik. İndi o profili birazdan səliqəyə salarıq. Bağladı. Boksu da bağladıq. İndi bir dənə fikir verin. Ne nədik? Dedik ki, profili de her defa buradan indi sabahları buradan like komponenti getireceği, başka menu komponenti getireceği vesaire. Her birini bir bu formada import etmemiz lazımdı. Düzdü. Bundan sonra React mənə deyir ki, aslında React yox, ECMAScript 6 mənə deyir. Deyir get komponentin içerisinde burada bir tane index faili yarat. Harada? Komponentin öz içinde. Index.js yani JavaScript. Yarat. Derim o ki. Deyir import elədiyin komponentler var. Bunlar var. Bunları götür buraya import elə. Necə? Import box ne? From nokta slash box. Baxın. Eyni yerde olduğumuza göre da demirəm bir qovluq çölə çıx, bir qovluq içəri get. Niyə görə? Çünki zaten mən bu indeksin içində. Buradan sadəcə boxa girməsini istəyirəm. Aydın da. Aşağıştız. Sonra eyni şey buradan da deyirəm. Nokta slash profil. Ben eynirəm. Profil. Bir indeksin içerisine yüklədin. Sonra buradan export. Ve export elədikdən sonra getir bu hissiyə box ve profil diye çölə export import elədikdən sonra de export elə bunu çölə. Baxın necə? Box ve profil adında. Aydın mı? Siyah. Bunu bir dəfə bu formada import edirik. Deyirəm ki, bir sətir geriye get nokta nokta slash komponentlerin içerisinden box'u mənə qaytar. Ama bu dəfə box'u blok içerisinde yazırım. Baxın. Niye? Çünkü export eləyəndə de blok içerisinde export eləmişdim. Aydın mı? Deyir bəs profil. Mən de deyirəm ki, tamam, vergül. Baxın. Virgül profil. Yerin profili de bana qaytar. Görürsünüz? Aynı oldu mu? Deməli, bu formada bir yerden export elədim. Lazım olan yerlerden import edib işlettim. Başa düşdünüz? Ama bir sətirə import elədim. Görürsünüz mü? Da alt alta yazmadım. Bir dənə komponentleri import elədim ve komponentlerin içerisinden profil ve box'u yüklədim öz sayfamda. Aynı oldu? Beni daha rahatladı. Tabii ki. Ümumiyyətlə biz bu arada page'ləri de eyni qayda ilə eləyə bilərik. Bir dənə indeks yaradırıq, amma page'lərdə adətən buna getmirlər. Buna adətən profil, komponentlərdə gedirlər. Aydın da, amma yenə də seçim sizin. Okey? Tamam. Dedik ki, nə işe yarayır? Gəldik bu hissiyə. Burada box'umuzu yarattı. Profilim, daha doğrusu yox. Burada yox. Buradan kənara vermişdi. İndi bunlara biraz CSS yazaq. Sonra CSS'den sonra işlerimizi görürük. Buraya kadar nesi anlamadığımız, başa düşmediğimiz, karanlık kalan nesi var mı? Yok, hayır. Okey. İndi keçirik. Buranı bağlayırıq. Keçirik. Home'u da bağlayırıq. Home'dan işimiz yoktu. Page'i bağlayırıq. Box'un içerisine. Ve box'un içerisinde bakın CSS'leri hala hiç yazılmıyor. Görürsünüz. Ve burada ne yazırım? Deyirəm ki, klası box olan nokta box. Box'un içerisindeki H4 image. ki. Bu. Yani H4. Eyni ile görürsünüz CSS'dir. Sadece özüne məxsus şeyli, fonksiyonallıqları var. Aydın mı? Bunu keçirdik. Diğer hissiyaya. Ekranı da böldü ikiye. Gəlir yine edirik. Birinci box'dan başlayaq. Box'u ilk olarak background color verirəm. Belə bir renk verirəm. Sonra viz veririm. Ne kadar olsun? 200 piksel. Hündürlüğü veririm. 200 piksel. 200'in 200 oldu. Ve gelirim bunun içerisindeki image. Image'e with tutaq ki 90 faiz veririm. Okey. Hatta 90 faiz vermeyip bunu başka cür de eləmiyorlar. Bu arada bunu 200 yok. 300 pikseli daha yaxşı olar. Çünkü birazdan bunlar düzeltilecek. Ve margin veririm her taraftan. Margin her taraftan 10 piksel. Birbirine ayrılsınlar diye. Sonra
Text align. Center. Mərkəzi seçtik her şeyi. Ve gelirim bu hissiyaya. Bakın. Burada ne diyeceğim? Border radius. Tutaq ki 30 piksel. Bildiğimiz tipik. Daha doğrusu 10 piksel. 5 piksel. Bildiğimiz tipik CSS'lerdir. Image'e margin top deyirəm. Margin top. 10 piksel. Ve H4 ile işim yoxdur. P'ye deyirəm ki overflow overflow Auto. bir dönüm diyelim. Gizlət. Artık olan hissələr dedim gizlət. Baxaq. Aslında bunu bir hündürlüyü vermədiyimiz üçün gizlədə bilmir. Onu da belə eləyək. Baxın. Bura verirlər. Overflow. Auto. Okey. Bu formada olsun daha yaxşıdır. Tamam. Produktlarımız bu formada. Adın. Heç bu P ile de buna ihtiyaç olmasın. Gel işine yazırıq. Display. Inline block. Bu da yan bayan düşmesi için. Adın da Evet. sual var mı? Hayır. Hatta buna overflow hidden da diyebiliriz ki o tam bizim özelimizdedir. Bakın bu formada da saxlayabiliriz. Hatta buna her taraftan padding, her taraftan 5 piksel padding de verebiliriz ki daha yaxşı görsənsinler. Sual var buraya kadar? Yok, hayır. Okey. İndi gələcəkdə bu boxun şəkillərinin hərəsinə fərqli-fərqli necə göndərə bilərik onu deyəcəm. Bunu bağladıq. Boxla işimiz bitti. Baxın, mən harda box işlətmək istəsəm, profil səhifəsinin içində misal işlətmişim. Harda bu profil yox, özür istəyirəm. Page-in içərisində istifadə etmək istəsəm, avtomatik olaraq sadəcə bunu yükləyib box'u import edib işlədəcəm. Aydın da. Okay. İndi eyni şeyi gəlirəm profil üçün edirəm. Profilin CSS-ni əlavə bir de nə var? CSS. İlk olarak buna viz verirəm. Ne kadar olsun? Tutaq ki olsun. 300 piksel. Hündürlük verirəm. 50 piksel. Background color verirəm. Tutaq ki belə bir rəng olsun. Okey. Ve border radius verirəm. 5 piksel. Okey. Etrafı daire forma doldu. Sonra ne deyirəm? Bunun içerisindeki image deyirəm. İmeci gəlinə yazıram. Width 40 piksel. Hündürlüyü 40 piksel. Bunu hatta bu arada display ile burada biz bunu verdi. Məsəl üçün mən gəlib bura belə bir şey yaza bilərəm. Display flex avtomatik düzdü qarşı-qarşıya görürsüz. Sonra yazarım justify content center. Baxın, mərkəzə doğru düzdü. Align item center center daha yaxşı formada. Baxın, görürsüz. Sonra kəsibin eyni şey digər div üçün də eləyə bilərəm. Justify content center yox. Onda bunu eləyə flex start. Yəni sola doğru sıxsın. Sonra keçirəm. H2-nin içərisinə buna deyirəm font family. Font size daha doğrusu. 14 piksel. Okey. Ve buna bakın. Bu divə margin left deyirəm. 10 piksel. Şu. Avtomatik olarak bunu düzeltti. Sonra imagin özüne margin left diyelim. 10 piksel. Okey. Buna 300 yok. 150 diyelim. Baxa. Okey. Hatta 150 yok. 200 piksel diyelim. 200 piksel. Ve imagi de border radius. Border radius 50% deyip daire formaya salar. Her tarafta margin veririm. Margin 5 piksel. Okey. Bu da benim profilim. Mən harda bu profil işletmək istesem, harda bu profil komponentini işletmək istesem, P ile heç işim yoxdur. Fikir verdiniz, bunlarla işim yoxdur diye bağlayıram. Harda bu komponenti işletmək istesem, tutaq ki home'un home var, home page. Baxın, bunun içerisinde sol tarafa bunu koymak istedim. Neyini yaram? Gələrəm home sayfasına, açaram buranı ve buraya ne diyerem? Kiçidir profil, sadece profil komponentini buraya yerleştirelim.
Baxın, avtomatik olarak yerleşti bura. Burada da görürsünüz. Header'in içerisinde bir tane CSS'den keçib display avtomatik olarak bir sətrə düşəcək. Görürsünüz. Sonra ne yazaram? Justify Content Center. Sonra Align Item Center. Okay. Bu formada düzdüm. Justify Content bu arada yaza. Space Between. Okay. Avtomatik olarak hündürlüğü de biraz artıraram. Eləyərəm 60 piksel. Bu biraz aşağıya doğru düşdü. Buradan da eləyərəm nə? 60 elədimsə buradan da eləyərəm 110. 210. Okey. Bu formada mənim nə olar? Tegim yerləşir. Buraya 210 yox, 250 deyəcəm. Yenəmiş. Section auto deyək. Header-nə auto deyək. Auto. Auto bu şey. Nə qədər yer varsa ayırsın. Aydın da. Baxın yerləşmək üçün biz nə edirik? Ümumiyyətlə belə deyək də. Bir dənə komponent düzəltməklə görürsünüz. Sadəcə bir dəfə komponenti düzəltdim və avtomatik olaraq istifadə elədim. Harada lazımdır istifadə eləyərək işimi gördüm. İndi bu komponentlərdən ibarət. Bir dənə məndən profil düzəltmək tələb olunsa, fərz eləyək ki, deyilir ki, sənin profilin var. Ümumiyyətlə belə deyək də, bir dənə təzədən belə bir home page yığmaq lazım olsa, təsəvvür eləyək, kontaktı yığmağa çalışırıq. Kontaktımız elə buna bənzər bir şey olsun. Yuxarıda kontakt yazılsın. Sağ tərəfdə tutaq ki, belə bir profil səhifəsi çıxsın. Aşağıda da bu hissəyə kontakt məlumatları yazılsın. Aşağıda da kartlar çıxsın. Neyləyəcəm? Gələcəm açacağım. Düzdür mü? İlk olaraq style'ı import eləyəcəm. Düzdür mü? Import nə? Nöqtə slash style nöqtə CSS. Sonra ne diyeceğim? Kömək eləyə bilərsiniz. Function Bəli, təzdən eləyək. function. Function. Nə? Contact. Adını Aha. Sonra qoyuruq. kontaktın içərisini açırıq. Return. Nötrizasiya içində kodlarımızı Kontaktı da yerləşdirəcəm bunun aşağı hissəsində. Haradadır kontakt? yazırıq. Baxın burada. Hələ ki sadəcə içərisində heç bir də kontakt yazacağım. Kontakt. Sadəcə bu. Və burada tələsmin. Export default. Kontakt. Export default. Kontakt bəli. Okay. Baxın komponenti çölə göndəririksə export default yazırıq. Bunu unutmayın. Amma bir neçə komponenti çölə göndərirəmsə sadəcə export yazırıq. Buna diqqət Ne edin. Aydın mı? diyebilirsiniz? Sadəcə bir komponenti çölə göndərirəmsə export default yazıram. Tamam. Bir neçə komponenti çölə göndərirəmsə export sadəcə export yazıram. Ha, bir Aydın de da. Kolibri'sin içinde komponentlerin adı. Bəli, bəli, tamamilə doğru. Aydın da. Aha. Okey, indi keçək. Hələ ki kontaktımız bu olsun. Kontaktı aşağıdan əlavə eləyəcəm. Baxın buradan aşağıdan əlavə eləyəcəm. Ne edirəm? Gəlirəm. Index.js'in içərisinə. HR. Yəni bir dənə xətt qoyuram. Ayırması üçün sırf. Nazik. Xəttin aşağısından Kontakt kontakt. Kontakt. Baxın kontakt öz avtomatik qoşdu. Görürsünüz? Qoşması ilə əlinə qoşardıq. okay. Necə Aydın öz da. Kontakt görürsünüz gəldi düşdü. avtomatik özü Necə? necə boşdur? O extensionlar var. Onlar eləyir. Zamanla deyəcəm o extensionları sizə. Aydın da. Kontakt. Okey. Hətta belə eləyə bilərsiniz. Bu home-u bir-bir yükləyir. Bunu yükləmək yerinə mən nə edirəm? Bu adətən belə istifadə edirəm mən. Tam səmimi deyim. Sadəcə olaraq yenə də istəsəz page-in içərisində indeks yaradaraq oradan da işlədə bilərsiniz. Amma mən bu cür istifadə edirəm. Keçirik bu hissiyə kontaktın içinə. İndi. Kontaktın içərisində çox sadəcə. Yuxa sadə. Yuxarıya bir dənə header qoyacağım. Deməli, nə edirəm? İlk olaraq import eləyirəm. Nəyi? Deməli, profili. De, burada bir dəqiqə. From. Bir dənə də komponentin içərisində. Profili. İlk olaraq box'u. Və profili. Export, import elədim içəri. Sonra nə edirəm? Kontakt yazısını buradan silirəm. Gəlirəm.
Neyse ya. Boş bir dana kampanyanı açıram. Daha doğrusu boş bir dana qovluq açıram. Tek açıram. Ve bunun içerisine H1'ne yazıram kontakt sayfası. Profil istifadə eləmək istəyirəm. Sənə inirəm. Avtomatik olarak bura profil. Yazıram bura profil. Profil. Avtomatik gəlib düşəcək bura. İndi baxın. Görürsünüz? Gəldi düşdü bura. Fikir verirsiniz? Eğer yok kart istifadə eləmək istəyirəmsə box yanı. Baksın. Box'u da bu formada import edirəm. Aydın da baxın bu kontakt sayfasıdır. Bu isə home Tamam. sayfasıdır. Aha. İndi bizə tapşırıq gəlib ki, gedin bütün box yox, bütün kontaktların arxa fonunu dəyişin. Əvvəl neyini yerdik? Page'in içine gəlib, daha doğrusu bütün profillerin arxa fonunu dəyişmə. Page'in içine de gəlib, oradakı arxa fonunu dəyişərdim, düzdür mü? Sonra keçerdim home'un içine gəlib, oradakı arxa fonunu dəyişərdim, düzdür? Ama indi sadece komponentin içerisindeki profili açıram. Gəlirəm arxa fonuna ne yazıram? İstədiyim rəngi yazıram. Avtomatik olarak hamısının rəngi dəyişmiş olur. Dəyişməni bu cür edək. Və bir dənə border verək. Border 2 piksel solid ve grey. De burada. Görürsünüz. Her birinin arkasına element əlavə elədik. İndi veya eyni şeyi deyirlər ki box üçün elə. Ne inirəm? Her birinin CSS'ini açıram. Evet. Boxlara. Ne koy? Qiymət koy. Məhsulun altında bir dənə qiymət olsun. Mən də baxıram ki əvvəl necə olardı? Birinci buna qiymət koyardım. Sonra buna gətirib qiymət yazardım. Sonra buna düzdüm. Üç yerdə dəyişiklik eləməli olardım. Doğrudur. İndi ne edeceğim? Sadece box'u açacağım. Geleceğim məhsul adından sonra H5 yaratacağım bir tane. H5. H5'in içerisinde de kıymeti yazacağım. H5. Tutaq Adaptör ki. Ve alacağız. avtomatik olarak hamısında. Bakın 500. Azim. Bakın avtomatik olarak hamısında eyni anda kıymet alan olacak. Görürsünüz. Aynı oldu Evet. mu? Ve H5'i de getirip buraya koyarak. Şimdi renk saat vermek istesek getirerek burada mı? Yok. Sual var mı? React'ın komponentlerinin belə deyək de bir sözlə rahatlığı, harda avantajlıdır, harda dezavantajlıdır. Bu tam aydın oldu mu sizə? Aha. Bu arada onda son bir şey de deyim. İstəyirsiniz yekunlaşdıraq. Gəlin ondan qabaq birinci boxa. Boxa da border eləyək. Border 3 piksel. Border eləməyək buna. Box shadow verək. 0 piksel, 0 piksel, 3 piksel, 3 piksel ve gri. Şey, bu formada olsun. Böyle daha yakıştı. İndi böyle bir şey diyeyim size. Demeli JavaScript faili yaradırıq. Bura JS faili yazırıq. Görürsünüz. Şimdi fikir verirsiniz. Ben buraya H1 yazırım. Bu bana kömək eləmir. H1 yazıram, kömək eləmir. Görürsünüz mü? Niye kömək eləmir? Çünkü bu aslında yazdığım kod var ya bu kod. Bu kod aslında JavaScript kodu değil. Bu aslında JSX, JavaScript XML kodudur. Ona göre ben bunu bağlayıram. Bütün JS faillarını sonuna JSX, yani X əlavə edirəm. Baxın. Bütün JS faillarının. Yanında buradan da yok. Birbaşa buradan göstereyim. Bakın birinci bu. Başlayalım yukarıdan. Komponent. Komponentin içerisindeki element JSX. Bakın değiştim. Sonra bunun içerisinde JSX. Her birine X əlavə edirik. Bundan sonra ümumiyyətlə JavaScript yok diyecek. Aydın da. Bu React'ın belə deyək de desteklediği file tipidir. Ha, okay, Yani kod yine JavaScript kalacak. Ama mesele nedir? File formatı değişecek. JSX. Yani JS fail yok, JSX faillar yaratacak bundan sonra. Okey? Demeli belə. Başka göre kaldı mı? Bunların işimiz yoktu. Bunlar default üstünde geldi. Bunlara da çalışırıq toxunmuyor. İndi açıq baxaq. sadece öz Açıq baxaq. Ne create fikir verin? Necə? elədiyimizdə bu Necə? şekiller otomatik öz değişir. Şekiller bəli. Çünkü link koymuşuq axora. Linkten avtomatik gedir random şekil çəkilmişə. Aha refresh Okay. eləsən bir də dəyişəcək. Fotos. Dedim 200'ün 200'ə şəkil ver. Görürsünüz? Ne olsa gel, yani oradan Bəli. Her browser'dan defa okay. farklı şekiller gelir. Okay. Aydın. Buradan istifadə eləməyi bizi tövsiyə edirəm. Belə. Pixum.photos.
Yani. Değil mi? Bunu ben bir defa gruba da göndermiştim. Şimdi de gösterdim. Yeni de gönderdim gruba. Kalsın sizde. Bir daha. Ne sual var mı? Yok, hayır. Ne? Demeli. Buyurun. O sadece Aha. öz düzelttiğimiz JavaScript failların adını değişir. Bəli, Excel bəli. an ve o Bəli, birisi default olarak bəli. Default gelenlere. gələnlərdən işimiz yoxdur. Default gələnlər Google alsın yerində. Oldu mu? Bəs değişmesek yine JavaScript yazsak da işleyir de. Təbii Sadece ki mantıklı. işləyir, amma professional olaraq CSX istifadə olunur. Ona Anladım. görə siz də yavaş yavaş professional. Mən birincini göstərdim. Bundan sonra çalışacağım ki CSX. Da bundan sonraki iş hayatında ne lazım? Soları öyrənmək. Okay. Aydındır. Yani. Demeli, benim diyeceklerim bu kadar. Sual yoktur, ev tapşırığı diye. Aha, böyle. Ev tapşırığı ne diye? Ev tapşırığı bundan ibaretti ki, siz evde, benim düzelttiğim komponentler var da, düzdü mü? Görsünüz bir tane numune verdim. Bu düzelttiğim numuneden ilhamlanarak, yani dersliğe baktıktan sonra, özünüzün kiçik bir tane alışveriş sayfası veya da kiçik bir tane prezentasiya, neyse, kiçik bir nesə sayfası qurun. Amma komponentlerden istifadə birbaşa mən demirəm. Bunu qurun, bunu qurun. Sadəcə özünüz üçün bir dənə fantaziya yaradın beyninizdən ki, belə bir şey olsun istəyirəm. Burada kartlar olacaq, burada profil olacaq, nə olacaq, nə olacaq. Özünüz üçün bir dənə elə, belə deyə də, necə deyim, bir səhifə hazırlayın. Aydın oldu mu sual? Ben. Peki. Belə, mənim deyəcəklərim bu qədər. Sual var mı? Yok, hayır, Tamam. Sual yoxdursa istəyirsiniz yekunlaşdıraq. yok. Oldu, çok sağ ol. Oldu. Hələlik, sağ olun.